Şirvanda isə 3000-ə yaxın əlil yaşayır. Onların sosial müdafiəsini gücləndirmək məqsədi ilə son illərdə şəhərdə hər biri 12 mənzildən ibarət 4 bina, 50 və 55 mənzilli 2 bina, eləcə də 10 fərdi ev tikilərək əlillərin istifadəsinə verilib. 10 şəhər və rayonda yaşayan əlillərə xidmət göstərən əlillərin bərpa mərkəzi də məhz Şirvanda yerləşir. Çıxışçılar qeyd etdilər ki, bütün bunlar ölkəmizdə əlillərin cəmiyyətə inteqrasiyası, onların sosial problemlərinin həllinə yönələn dövlət siyasətinin real nəticəsidir. Hər tərəfli qayğı ilə əhatə olunduqlarına görə əlillər Prezident İlham Əliyevə minnətdarlıqlarını bildirdilər. Tədbir konsert proqramı ilə başa çatdı. Sabir Bilalov, Nərmin Xəlilova, xəbərlər. Mövzunu davam etdiririk. Ölkəmizin müstəqilliyinin və ərazi bütövlüyünün müdafiəsi zamanı əlil olmuş şəxslərə və şəhid ailələrinə Azərbaycanda daim böyük qayğı göstərilir. Onların sosial ehtiyacları, habelə müalicələri üçün zəruri şərait yaradılır. Şirvan şəhər əlillərinin regional bərpa mərkəzində bu proses necə həyata keçirilir, bunu əməkdaşımız araşdırıb. Şirvan şəhər əlillərin regional bərpa mərkəzində 10 rayon üzrə 40 min əlillə xidmət göstərilir. Burada mütəmadi müalicə alaraq sağlamlığının bərpası üçün çalışanlardan biri də Etibar Hüseynovdur. Müsahibimiz artıq bir neçə əməliyyat da keçirib. Bəs burada aldığı müalicənin effekti necədir? Bunu özündən soruşaq. 6 aydan bir bura gəlib müalicə götürdük. Mənim xəstəliklərim çoxdur. 10 əməliyyat keçirmişəm. Bu mərkəzə gələndə mən gedəndən sonra özümü çox sağlam hiss edirəm. Sağlamlığın sirrini 2014-cü ildə yaradılan bu mərkəzdə yaxşı bilirlər. 18 yaşından yuxarı bütün kateqoriyalardan olan əlillərin kompleks bərpa müalicəsinin effektli olması üçün burada hər cür şərait yaradılıb. Hansılardır? Müalicəvi idman otağı, müalicəvi sualtı vanna otağı, fizioterapiya otaqları, masaj, havuz, müalicəvi duşlarla təmin olunub. Mərkəzdə həm konservativ, həm reabilitasiya müalicəsi gedir. Burada ən yaxşı həkimlər var, çox yaxşı müalicələr gedir. Bütün müalicələr effekt verir. Mən özüm gəzə bilmirdim bura gələndən sonra. Masaj götürdüm, elektrotok götürdüm, sonra vannaya girdim. Bunlarım çox xeyri oldu. Bu xeyri görmək istəyənlər üçün 14 çarpayılıq 6 palata yaradılıb. Hər şey ondan ötürür ki, mərkəzə müraciət edən hər bir xəstə nə edim, necə edim deməsin. Yüksək peşəkarlığa malik qayğıkeş tibb personalı da onların sağlamlığının keşiyində möhkəm dayanıb. Şirvan şəhər əlillər bərpa mərkəzinə ildə bir dəfə gəlirəm, qan təzyiqindən əziyyət çəkirəm, əzələ oynaq ağrılarından, qışlardan əziyyət çəkirəm. Və bunların sağ olsunlar, bu bərpada çox gözəl baxırlar. Xəstələr bura daxil olarkən həm terapiyaya götürürlər, dərman terapiyası, fizioterapiya, eləcə də paralel olaraq müalicəvi bədən tərbiyə təlimi keçirilir bizim bu əlillərə. Bunun da nəticəsində onlar tez bir zamanda öz sağlamlığını bərpa edirlər. İllərlə yeriyə bilməyən xəstələr ilk addımlarını bizim mərkəzimizdə atıblar. Bu addımların daha effektli olması üçün vacib şərt də var. Əlillərin reabilitasiya müalicəsinə vaxtında başlaması. Əgər vaxtında reabilitasiya olunursa, üçüncü qrup əlillər sağalmağa, ikinci qrup əlillər üçüncü qrupa, birinci qrup əlillər ikinci qrupa keçə bilər. Həkim kimi tövsiyəm odur ki, vaxtında xəstələrimiz reabilitasiyaya göndərilsin. Xəstələrimiz maarifləndirilsin ki, bunlara mütləq reabilitasiya müalicəsi lazımdır. Bir sözlə əsas olmasın nəzər, amma oldusa eyib etməz. Şirvan şəhər əlillərin regional bərpa mərkəzi çarə tapacaq və əlillərə şəfa bəxş edəcək ən düzgün ünvandır. Vaqif Nəcəfov, Sahib Nağıyev, Günel Yasmova, xəbərlər.